Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirin ve muîn. Sualımız buydu ki, biz hardan bilə bilərik, necə bilərik ki, Allah yanında hörmətimizin dərəcəsi nə qədərdir, ümumiyyətlə hörmətə, kəramətə layiqmi, yoxsa yox. Cavab budur ki, elə bir hədislə yenə də bu suala cavab verək. O hədisi deməzdən əvvəl bir digər bir hədisi xatırlatma eləyim. Ondan sonra həmin cavabı deyək ki, ümumiyyətlə bəzən insan bir əməlinin dəyərini bilmək istəyirsə, hədislərimizdə, məsum imamlarımızda olan kəlamlarda bu var ki, bu qayda var ki, onu müəyyən digər əməlləri ilə müqayisə eləməyə çağırır. Məsələn, İmam Sadiq əleyhissalamdan bu məzmunda bir hədis var ki, buyurur, əgər insan namazlarının qəbul olmasını bilmək istəyirsə, namazdan sonraki əməllərinə diqqət eləsin. Yəni, baxsın, görsün ki, o əməllər ki, o işlər ki, bu namazdan sonra yerinə yetirir, o əməllər, o işlər namazla uyğun gəlir, yoxsa ziddiyyət təşkil edir. Əgər uyğun gəlirsə, onda bilsin ki, qəbuldur. Yox, namazı qılandan sonra elə çirkin işlər görürsə ki, onlar namazla ziddir, onda özü buradan anlayacaq ki, həmin namazı o Allah qəbul eləməyəcək. Yaxşı, belə bir sual da biz qoyarıq ki, onda o namazı ki, bir insan yerinə yetirir, necə gəldi və namazdan sonra da, məsələn, şərab içirsə, məsələn, belə deyə, və yaxud oğurluq eləyirsə, və yaxud yalan danışırsa, ev yıxırsa, xəbərçilik eləyirsə və s. və ilaxır, bu çinkin işləri görürsə, elə bil, həmin şəxsi qoysunlar, nəuzubillah, bir müddət Allahın yerinə həmin o cür namazı o şəxsdən, həmin şəxs qəbul eləyər, yoxsa yox, təbii ki, cavabı mənfi olacaq onda. Buradan məlum olur ki, Allah həmin cür namazı qəbul eləməz və bu cür ki, cavablar veriblər, o cavablardan da biri həmin bizim bu sualımıza olan cavabdır hədisdə ki, insan bilmək istəyir ki, Allah yanında hörməti nə qədərdir, cavab budur. Əgər bilmək istəyirsənsə ki, Allah yanında qiymətin, dəyərin nə qədərdir, bax gör, Allah sənin yanında nə qədər dəyərlidir, nə qədər qiymətlidir. Yəni, Allaha nə qədər dəyər verirsənsə, bil ki, sən də o qədər Allah yanında dəyərlisən. Bu bizim hədisimizdir. Və 14-cü ayə, Hicrət surəsinin 14-cü ayəsində Allah Teala buyurur, Qalətil əğrabu əmənna. Gəldilər, ərəblər, əğrab. Dedilər Peyğəmbərə ki, biz iman gətirdik. Qul ləm tu'minu. Ya Peyğəmbər, de olaraq ki, siz iman gətirməmisiniz. Və lakin qulu əsləmna. Lakin belə deyin ki, biz təslim olduq, biz müsəlman olduq. Və ləmmə yədxulil imanu fi qulubikum. İman sizin qəlblərinizə hələ daxil olmayıb. Və in tuti'ullaha və rəsuləh, əgər Allaha və onun rəsuluna itaət etsəniz, la yəlidkum min əmalikum şeyən, zərrə qədər də olsun sizin əməlinizdən bir şey azaldılmaz. İnna Allaha ghafurur rahim. Həqiqətən Allah ghafurdur, bağışlayandır və mehribandır. Qalətil əğrabu amənna. Əğrab dedilər ki, biz iman gətirmişik, biz mömin olmuşuq. Allah Peyğəmbərə əmr edir ki, ya Peyğəmbər deyin onlara ki, belə deməsinlər ki, biz iman gətirmişik.
Desinler ki, biz müsəlman olmuşuq. Bu cür demək düzgün çıxar. Neyə görə? Çünki iman hələ bu insanların dilindədir. Qəlblərinə daxil olmayıb. Ərab sözü, Ərab kimdir? Ümumiyyətlə gəldilər Peyğəmbərə bu cür sözü dedilər. Ərab sözü cəm formada işlənib, Ərəb sözünün cəm formasıdır. Ərab, yəni Ərəblər. Təkdə isə, işlənsə, Ərəb sözü, Ərəb yox, Ərabi deməkdir. Bir var, Ərəbin cəmi Ərab, bir də var, ümumiyyətlə tək söz işlənir, Ərabi. Ərabi olmaq, yəni o deməkdir ki, insan mədəniyyət və məktəb və təlim tərbiyəsindən görməyən, görülməyən, olmayan bir cəmiyyətdən çıxan insan. Nə mədəniyyət görüb, nə məktəb görüb, nə təlim görüb, nə tərbiyyə görüb, nə əxlaq dərsi keçilib bu insana. Bu cəmiyyətdən yaşayıb çıxan insana deyilir Ərabi. Və hədislərdə də var bu Ərabi sözü barəsində. Buyurur ki, dinşünas olun, yəni dini dərindən tanıyan olun. Dinşünas olun, çünki dərin dini düşüncəsi olmayan kəs Ərabidir. Dərin dini düşüncəsi olmayan kəs Ərabidir. Ərabi, yəni bu mənada. Amma bu Ərabi sözünü, yəni bu mənada götürsə ki, Ərabi mənasındadır, onda ayənin mənası belə olur ki, Ərabilər, Ərabi gəldi sənə, dedi ki, mən iman gətirmişəm, ona deyilən ki, yox, yəni sən hələ dini dərindən başa düşmürsən. Amma Ərəblər mənasında götürsək, yenə də iki qrupa bölünür ki, bu iki qrup bir şəhərdə yaşayan Ərəblər, bir də bədəvi Ərəblər ki, onlar səhrada yaşayırdılar, onlar da mədəniyyətdən uzaqdılar. Ərabi sözü elədiyi işləri ki, yaxşı işləri ki görür, o işlərlə fəxr eləyir, özü də bilməyərəkdən. Məsələn, ayələrin birində Qurani Kərimdə Allah Teala buyurur: "Və minəl ərabi mən yu'minə billah vəl yevmil axir." O ərabidən bəziləri var ki, onlar Allaha və qiyamət gününə iman gətiriblər. "Və yəttəxidu mə yunfiqu qurbatin indəllahi və sələvatir rəsul." Onlar zəkatı verirlər Peyğəmbərin duası üçün, duası üçün vasitə olmaq üçün və Allaha yaxın olmaq üçün. Ma yunfiqu qurbatin indəllahi və sələvatir rəsul. Peyğəmbərin duası üçün vasitə və Allaha yaxın olmaq üçün vasitə bilirlər. Ələ innəha qurbatun ləhum. Bu infaq onlar üçün yaxınlaşmaq vasitəsidir. Seyyidxulhumullahu fi rəhməti. Allah tezliklə onları öz rəhmətinə daxil edəcək. İnnallah edər. İnnallaha qafurur rəhim. Allah bağışlayan və mehribandır. Mədəni mühitdən uzaq olan bədəvi ərəblərin xalis niyyətlə etdikləri infaq daha çox dəyərləndirilir. Niyə görə? Çünki bunlar mədəni mühitdən hətta belə uzaqdılar ki, bunlardan bu cür iş baş veribsə, çox dəyərləndirilir. Bu ayədə deyilən Ərab, Ərəblər bəziləri iddia edirdi ki, bunlar iman gətiriblər və özlərini üstün bilirlər. Üstün bilirlər, özləri də bilməyərəkdən bu işləri görürlər. Çünki bunlar mədəniyyətdən çox uzaqdılar. Ümumiyyətlə, iman gətirən insanlar tarixdə, İslam dininə iman gətirənlər, gətirən insanları biz üç dəstəyə bölürük və üç dəstədə görürük ki, onları da bilməyimiz lazımdır. Birinci dəstə könüllü olaraq iman gətirənlər. Bu insanlar barəsində kifayət qədər ayələr var ki, onlar öz malları ilə, öz canları ilə, öz qanları ilə dinə xidmət göstərdilər, xidmət elədilər və könüllü olaraq Həzrət Peyğəmbəri, onun əhli beytini və onun gətirdiyi dini qəbul edədilər, qorudular, saxladılar, çalışdılar bu yolda. Birinci dəstə könüllü iman gətirənlər.
İkinci dəstə məcburiyyət qarşısında qalıb iman gətirənlərdir. Ki bunlar da məlun Əbu Süfyan idi ki, onun bu cür iman gətirməsini Allah lənət eləsin, nəvəsi Yezid ibn Muaviyə İmam Hüseyn əleyhissəlamın əsirlərini ki gətirmişdilər, əhli beytini ki əsir şəklində gətirmişdilər Şam şəhərinə, Yezidin sarayına və orada şeirin vasitəsilə Yezid o babasının bu niyyətini şeir vasitəsilə çatdırdı ki, həmin o məcburiyyətdən iman gətirmişdi. Hər şey gəlindən çıxmışdı, məcbur qaldı iman gətirsin. Amma həmin günə qədər düşmənçiliyindən əl çəkmirdi, İslamdan düşmənçiliyi edirdi. Və üçüncü dəstə də məqam, mənfəət, şan, şöhrət üçün iman gətirənlər. Bir şey əldə eləmək üçün iman gətirənlərdir ki, onlar da Həzrət Peyğəmbər dünyadan gedəndən sonra ortalığa çıxan, İslamda təfriqə yaradan şəxslərdir ki, heç adlarını çəkməyə də ehtiyac yoxdur. Sualımız budur ki, müsəlmanla möminin fərqi nədir? Hüseyin, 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 Hüseyin.